Для того, кто никогда не опускает руки, возможно все. Препятствия и трудности, мои идеальные тренеры. Сила моего духа способна рассечь камни. Слабость никогда не проникнет в мое сердце. Qələbə inşallah. Ancaq qələbə. Oldu. Ancaq qələbə kəmər bizdə qalacaq inşallah. İnşallah. İnşallah gedirik Nərmanı qarşılamağa. Ancaq qələbə. Qələbə bizim olacaq. İnşallah qələbə. Qələbə, ancaq qələbə. Ancaq qələbə ilə. Allah. Qələbə arzu edirik inşallah.